Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Son günlər sosial mediada təbii qaza tətbiq edilən limitin ləğv olunacağı və qazın hər kub metrinin qiymətinin əhali üçün 12 qəpikdən hesablanacağı ilə bağlı müxtəlif fikirlər səsləndirilir. Mövzu ilə bağlı redaktor Azın sualını cavablandıran Bakı Regional Qazın Satışı Departamentinin rəisi Zamin Mehralıyev bildirib ki, limitin ləğv olunması ilə bağlı yayılan məlumatlar doğru deyil. Limitin qiymətinin dəyişdirilməsi və ləğv olunması Azərqazın səlahiyyətində olan məsələ deyil. Hazırda limitin sıfırlanması məsələsi var ki, 31 dekabrdan sonra smart kart tipli sayğaclarda yeni il limiti üçün hesablamalar gedir. Mexaniki tipli sayğaclardan istifadə edən abonentlərə isə oxunuş bitdikdən sonra yeni limit tətbiq olunur.